bu demektir ki, biz malnatın məzənnəsini istənilən istiqamətdə əhəmiyyətli dərəcədə üzməsinə Mərkəzi Bank imkan verməyəcəkdir. Biz bunu idarə edəcəyik ki, çünki bu iqtisadiyyat üçün bu əhəmiyyətli kənarlaşma, bugünkü məzənnədən əhəmiyyətli kənarlaşma bu bazar üçün çox ciddi bir çaşqınlıq yarada bilərdir. Biz bazardayıq, biz bu günləri ilk auksiyonumuzu təşkil etdik. Yəni biz məzənnənin həm də əməliyyat çərçivəsini dəyişdik. Bundan öncə biz bazarın valid olan tələblərini tam ödəyirdik. Lakin bundan sonra artıq o biz bazara auksiyonlar vasitəsilə müəyyən məbləğdə valyuta təklif edəcəyik və baxacağıq görək ki, buna tələb və təklif və qiymət proporsiyası necə formalaşır. Və axırıncı, bütövlükdə başlıca olaraq hesab edirik ki, manatın məzənnəsi banklararası bazarda, bankların bir-birinə alqı-satqısı yolu ilə formalaşan qiymətdən də əhəmiyyətli dərəcədə çox asılı olacaqdır. Və bu, yəni manatın məzənnəsinin formalaşmasında nə kimi müsbət təsirlər, nəticələr verəcək? Biz hesab edirik ki, biz manatın əsas dəyərini, bugünkü reallıqlarda manatın dəyərini, həqiqi bazar qiymətini tapmağa imkan verəcəkdir və bu olduqca mühümdür. Və manatın bu günlərisi tələb və təklif ətrafında formalaşan real məzənnəsi bütövlükdə xarici ticarət, ödəmə balansımızın tarazlığına gətirib çıxarmalıdır. Bizim güdüyümüz başlıca məqsəddir. Digər tərəfdən bu imkan verəcək ki, ölkənin strateji valyuta ehtiyatlarını qoruyub saxlayaq. Əgər balans, xarici balans tarazdırsa, biz bugün mövcud olan ehtiyatlarımızı qoruyub saxlayacağıq. Və digər tərəfdən isə məzənnənin liberallaşdırılması ən başlıcası isə mən deyərdim ki, bu qeyd elədiyim makroiqtisadi amilləridir, tərəflərdir, amma bizi daha çox düşündürən mikroiqtisadi amillər olmalıdır. Bu, milli iqtisadiyyatın rəqabət qabiliyyətidir. Bu, bir ümumi bir sözdür, lakin bu deməkdir ki, nə dərəcədə bizdə ixrac stimullaşacaqdır, əhəmiyyətli stimullaşacaqdır. Çünki onlar böyük manat gəlirləri götürəcəklər, ixracdan aldığı valyuta gəlirlərindən. Daxili bazarda idxal olunan məhsullarla güclü rəqabət qabiliyyəti, deməli, qiymət rəqabətinə malik olacaqdır. İdxal isə əhəmiyyətli, idxalçılar isə əhəmiyyətli məhdudlaşdırılacaqdır. Və bizə imkan verəcək ki, biz öz iqtisadi artımımızı, məşğulluğumuzu yaxşılaşdıraq. Və bizim gözlədiyimiz prinsipal hədəf məhz bundan ibarətdir. Və önəmli məsələlərdən biri də Elman müəllim ondan ibarətdir ki, bax bu üzən məzənnə rejimi bank hissəbinə necə təsir edəcək? Yəni banklarda əhalinin əmanətləri, eyni zamanda digər depozitlərin təhlükəsizliyinin təmin olunması baxımından nə kimi imkanlar yaradacaq? Bank sektorunda olan situasiya bizim diqqətimizdədir. Bizim bilirsiniz ki, əsas məsuliyyətimizdən biridir. Ölkədə maliyyə sabitliyi, bank sektorunda sabitlik bizim çox mühüm missiyamızdan biridir. İlk növbədə televizor tamaşaçıları üçün qeyd eləmək istəyirəm ki, bank sektorunda situasiya stabildir. Bugün onun başlıca göstəriciləri var bank sektorunun. Ən başlıca göstərici beynəlxalq praktikada qəbul olunan bank sektorunun kapital adekvatlığıdır. Beynəlxalq praktikada normalarda bu 8%-dir. Amma bugünlərsə Azərbaycan bank sektorunda bu göstərici 17% səviyyəsindədir. Bankların bugünlərsə likvidlikləri 2 dəfədən artıq yuxarıdır və banklar bütün hesablaşmaları bugünlərsə həyata keçirdirlər və bank sektoru sabit bir sistemdir. Lap öncələrdən də biz bank sektorunun müxtəlif stres testləşməsini aparırdıq və o cümlədən də məzənnənin bu səviyyə çatması mümkün ola bilən ssenarilərindən biridir. Və bu ssenarilər göstərir ki, bu stres testlər göstərir ki, bu məzənnə səviyyəsində bank sektoru kifayət qədər davamlılıq nümayiş elətdirir və bütövlükdə orada onların əmanətçiləri üçün heç bir təhlükə bu günlərisi yoxdur. Mən bunu məsuliyyətlə demək istəyirəm. Lakin bütün bunlara baxmayaraq bank sektorunun sabitliyini, onun dayanıqlığını artırmaq üçün biz əlavə tədbirlər planlaşdırırıq. Bu bütövlükdə əsasən İki istiqamətdə deməli, bu tədbirlər həyata keçiriləcək. Dülükdə tənzimləmə bazasının bir daha yumşaldılması, bu imkan verəcəklər ki, bankların əlavə kapitallaşması imkanları, likvidliyinin yüksəldilməsi və s. istiqamətdə aktivlərin keyfiyyətini yaxşılaşdırmaq üçün, ehtiyatlanmaq üçün, əlavə maliyyə ehtiyatları yaratmaq üçün onlar imkanlar əldə edəcəklər bu regulyativ bazanın tənzimləmə bazasının yüngülləşdirilməsi. İkinci isə əhalinin əmanətləri məsələsi. Təbii ki, ən əsas hissəsi mən əmanətçilərə üstü deyirəm
deyirəm ki, bütövlükdə əmanətlərin 80%-ə qədəri bu günlər xarici valyutadadır və onlar bütövlükdə məzənnə dəyişikliyindən yaxşı sığortalanmışdılar bu vasitəsilə. O ki qaldı əlavə sığortalanma, biz əmanətlərin sığortalanması sistemasının yaxşılaşdırılması istiqamətində işlərimizi tamamlayırıq. Bu imkan verəcəkdir ki, bütövlükdə Azərbaycan əmanətçiləri üçün daha geniş və fundamental yaxşı bir mümkün şərait yaradaq ki, onların əmanətləri qorunub saxlansın. Əmanətçilərin qayğıları bizim diqqət mərkəzindədir və hesab edirəm ki, əmanətçilərin narahatçılığı üçün elə bir əsas, ciddi əsas yoxdur. Bütünlükdə bizim iqtisadi sistem bilirsiniz ki, 90 dollar ətrafında qurulmuşdu, 90 dollar. Bu günlərisi, əgər neftin qiyməti bu günlərisi öz 2004-cü ildəki tarixi minimuma deməli düşübdürsə, biz Azərbaycan hökuməti, Mərkəzi Bank buna adekvat reaksiya verməliyik. Bu bizim məsuliyyətimizdir. Bizim məsuliyyətimizdir. Biz bütövlükdə ölkənin bu günü yox, sabahı və gələcəyi üçün məsuliyyət daşıyırıq. Bizim iqtisadiyyatımız dayanıqlı olmalıdır. Uzun müddətə hesablanmış dayanıqlıq olmalıdır. Bu çox ciddi bir strateji çağırışdır. Ciddi strateji çağırışdır və bütövlükdə büdcə yığcamlaşması, bütövlükdə məzənnə siyasətində bu dəyişikliklər, bütövlükdə bu çağırışlara adekvat cavab olmalıdır. Və bu cavab əsasında biz milli iqtisadiyyatın yeni bir əsaslarını formalaşdırırıq. Mən bunu xüsusilə qeyd eləmək istəyirəm. Yəni, yeni iqtisadi artım və inkişaf modelinə keçid və bütövlükdə Azərbaycan milli iqtisadiyyatına əsaslanan neftə yox, cənab prezidentin dəfələrlə qeyd elədiyi kimi. Artıq milli iqtisadiyyatın, milli istehsalçıların mənafələrinə uyğun bir iqtisadi modeldir, xarici açıq modeldir. Yəni, ixrac potensialı yaratmalıyıq biz neftdən kənarda və bunun üçün məzənnə çox əlverişli olmalıdır. Əgər biz daim gözləsək ki, neftdən nə qazanırıq və neftin qiymətinə gözümüzü diksək, neft gəlirlərinə, bu bizim üçün bir uluşlu variant deyil. Biz yaxşı şaxələnmiş iqtisadi potensiala, yaxşı şaxələnmiş ixracat potensialına malik olmalıyıq. Belə bir iqtisadiyyat şaxələnmiş yaxşı məşğul verir, məşğulluq verir. Belə bir iqtisadiyyatda yaxşı yüksək gəlirli iş yerləri olur. Yəni, bu günlərisi məzənnədə dəyişiklik insanların əgər bütövlükdə bugünkü mövcud aktivlərinin, əllərində olan pullarının dəyərsizləşməsi və kimdə isə valyuta olan insanlarda isə dəyər qalxması kimi baxılırsa, bu bir statistik bir yanaşmadır. Biz daha çox maraqlandırmalıdır ki, gələcəkdə insanlar necə çalışacaqlar, necə gəlir götürəcəklər, məşğul olacaqlar yoxsa məşğul olmayacaqlar. Bu bir dinamik bir, yəni bir dinamik gələcəyə yönəlmiş bir baxışdır və